53 yaşlı Qəbələ rayon sakini Xatirə Süleymanova heç bir maddi yardım, pensiya almadığını və 5 dəfə əməliyyat olunduğunu deyir. O, həyat yoldaşının da özü kimi xəstə olduğunu söyləyir. Xatirə Süleymanova dəfələrlə Qəbələ rayon icra hakimiyyətinə xəstəliyi ilə bağlı müraciət etsə də, bütün xahişlərinin cavabsız qaldığını bildirir. Hətta ona icra hakimiyyətində hücum da edilib. Orada başçı ilə, olayla, görüşəndən sonra, çıxandan sonra qəfildən hücuma qaldım. Onun köməkçisi Abdullah tərəfindən hücuma məruz qaldım. Bir yumruq qulağımın dibindən, qılçama təpiklə. Nə səbəbə vurulduğumu özüm də anlamadım. Orada pis oldum. Orada mənə ondan müavinləri, axranlar tərəfindən dərman köməkləyib məni saat 2-yədən otaqda oturtdurdular. Orada mənə müraciət eləndilər ki, şikayət eləməyib. Xatirə xanım icra hakimiyyətində ona edilən təhdidlərə baxmayaraq, Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə zəng etdiyini deyir. Bundan sonra polis idarəsinə çağırılan şikayətçi xanım orada Elçin adlı polis məmuru tərəfindən dindirilib. Saat 3-də məni orada ekspertə göndərdilər. Ekspertə saldılar, vəziyyətimi gördülər. Gəldim evə. Səhərsi günü Qəbələ rayonu Mizəbəli kənd sovetinin icra nümayəndəsi Elxan müəllim, onun mavini mənim bu vəziyyətimi ona deyib evimə gəldilər. Gəlib vəziyyətimi gördü. Orada da mənə yoldaşıma dedi ki, bunun qılçasına bu şeylərlə təbdil gör, onun şişi göyərçisi çəkilsin. Qəbələ rayonunun baş diagnostika həkimi Ceyhun doktor mənə orada dedi ki, şikayət eləmə. Mən başçıya deyərəm, ona töhmət verilib, onu işdən çıxardar. Xatirə Süleymanovanın sözlərinə görə bütün xəbərdarlıqlara baxmayaraq, o yenidən 102 qaynar xəttinə şikayət edib. Xatirə xanım hətta prezidentə və digər məsul şəxslərə də müraciət edib. Səbinə xanıma, Bahar xanıma, Mehriban xanıma hamısına müraciət elədim. Baş Qəbələ rayonunun prokurorluğu işə baxmadan işi bağladı, məhkəmə olmadan. Mən vəkil getdim, danışdım, vəkil dedi ki, o məmurdur, Qəbələdə sənin işə baxılmayacaq. Mən təzəşdən Bakı şəhərinə həkimə gələndə Səbinə xanımın hökumət evinə getdim. Hökumət evində mədilər ki, Səbinə xanıma bir dənə məktub da yaz. Ərzə yazdım, indi Səbinə xanımdan mənə ərzə gəlibdir ki, onu məhkəməyə ver. Mən də qoca arvadam. Gəlir yerim yoxdur. Mən vəkili niyə ilə tutum, niyə ilə mən məhkəməyə verim? Mənim işimə baxılmadı. Bunu məmuru buraxdılar. Məmur da mənə deyir ki, əsəbləşib vurmuşam, məni bağışda. Nəyə görə? Məni əsəbləşib vurur. Əsəbi idi, başını bariyə vuruydu. Şikayətinə baxılmayan Xatirə xanım bir daha prezidentə müraciət edərək ona hücum edən şəxslərin cəzalandırılmasını xahiş etdi. Səbəbə, mən xahiş edirəm prezidentimdən. Mənim bu işim araşdırılsın. Nə səbəbə mən vurulmuşam, nəyə görə mən təhqir olmuşam. Erməni anaları, mənim dəmir yumruqlu prezidentimdən köməkdir. Bəs mən kimdən köməkdir? Onu da belə çıxır ki, mən də Ermənistanın prezidentindən, Paşiyandan, mənim cavan qardaşlarımı, mənim ana-bacılarımı dul qoyan Paşiyandan kömək istəyim, Putindən istəyim, Fransanın prezidentindən köməkli istəyim. Mən xahiş edirəm Qəbələ rayonundan, Abdullah da şəxsdə məni nə səbəbə vurulduğuna görə mənim hüquqlarım bərpa olunsun. Mənə bir ana kimi sizdən xahiş edirəm, köməkli olunsun. Mən xəstə bir qadınam, gəlib yoxlaya bilərsiniz. Prezidentimdən xahiş edirəm, qazi analarına burda baxılmır, hərə torpaqları öz keyfləri istəyənlərə satır, Qəbələ cəmatın kəndçilərinin, mal örüşlərini satırlar, ciblərinə qoyurlar, yiyirlər. Bizi kimi analar da pula ehtiyac olub gedirib, bizi təhqir edib, döyüb yola salırlar. Prezidentim, Mehriban xanım, sizdən xahiş edəm, dəmir yumruqlu prezidentim, sizdən xahiş edəm, şəhidlərimizin qanına sizə ant verirəm. Mənim bu hüquqlarımı qorumağına, bərpasına köməkli edəsiniz.